bir ana için ölmek demektir. Gözün görür o videolara bakırsan, uşağı o öyle tepiyi vurur, öyle bir yüreğime vurur. Ay, bir ana için ölüm demektir. Ben o videoları görende bilmediz, öldüm dirildim. Birinci videoları özüm gördüm, öldüm dirildim. Ona tepiyi vurdular, hoplandım yerimde düştüm. Oy kışkırdım, balama vur lan, ben yüreğime değdi. Benim balam ne keşfiyattı, ne bir şeydi, ne terörçüdü. Yazırlar da, Ermeniler bizim hakkımızda neler yazmış ay oğul. Komandir deyip ki, bölük komandir deyip ki, biz gidip poşta yoklayın. Askın adında əsgərlə, askın qabil olunma. Onlar siz gedirlər poşta yoklamaz, o dala qayıtmayıblar. Və bir, onlar özləri dediğinə görə ki, çıxmışıq, yoklamışıq və onları tapa bilmədik. Və belə məlumat verdilər ki, bütün səfərbərlik eləmiş ki, hər bir hissədə nə qədər əsgər var, zabiti var, hamısı onları axtarırlar. Və bir danışandan sonra biz getdik hərbi prokuratoriya, hərbi prokuratorada prokuror bizi qəbul elədi. O da məlumat verdi ki, biz axtarırıq uşaqlarımızı. Ancaq mənə aydın qaranlıq qalıb ki, mənim övladım birinin əsgəridir. O biri uşaq da 9 ayın əsgəridir. Yəni, mənim uşaq 1 il tamam olacaq aprel ayı. Və o biri uşaq da 9 ayın əsgəridir. Necə ola bilər ki, bunlar üstün düşər? Belə düşünürəm ki, dumandır da. Orada yaşayanlar var, örgənmişəm. Deyirlər, onanın dumanı sənin elə olur ki, göz yüzü görmür. Keçiblər, aylanda da qayıda bilməyiblər də. Dumandan da sonra necə qayıdalar, azıblar da bu uşaqlar. Akşində, Hüseyində, savadsız o necə deyirlər, şey uşaqdırlar. Mənim oğlum 8-ci sinifə qədər məktəb oxuyub, 9-cu sinifə oxumağa getməyib uşağım. Müəllimlər çox deyib, o deyib, işləyib, anama baxıram. Savadsız, besavad uşaqdır mənim oğlum. Neyniyə bilər mənim balam? Mənim balam heç neyə bilməz. İndi hələ çox şeylər deyirlər, videolar çıxardırlar ortaya, neynirlər. Orada nə bilim deyirlər, nə deyib mənim balam, nə deyib mənim balam, hamısı yalan bir şeylərdir. Uşağım bugünləri ermənin əlinə keçib, neçə vaxtı da erməni onu tapa bilmirdi. Hərbi formasında sıxasmayıb, öz qurğunu sındırmayıb, yəni hərbi formasında sıxasmayıb. Bugünləri ermənilər onu tapıbdır. Məlumatımı, olan məlumata görə də ki, mənim oğlum haradasa uzaq bir yerdə olubdur. Sonra da oradan qayıdıb haradasa elə bir ki, hansı da istiqamətə getməlidir. O yol hansı istiqaməti, o neçə kilometrdən sonra o Laçın dəhlizinə çıxmalı idi. Çatdıra bilmir özün. Yəni Qafan istiqamətini, Qafan istiqamətinə getmək istəmirdi. O elə bir Qafanla olan haradasa bu Laçın dəhlizi var, ora çıxmaq istəyirdi ki, bizim hərbiçilərimizə görə ki, buna kömək eləyərlər. O da alınmaz, çatdıra bilmədi, ermənilər tapıb bunu. Ermənilər tapmaz idi, deyilənə görə kənddə olan erməni bunu görüb, haradasa kənd adamı olub. Bunu görüb, xəbər veribdi, onlar da gəlib bunu tutublar. Mənə zəng edib. Soruşdursa, amana necəsən, dedim, yaxşıyam. Özü necə hissəsin, dedim, yaxşıyam, dedi, narahat olma, 5 ayım qalıb, gələcəm, hər çətinliyini ortadan götürüləcək. Mən gələcəm, amma ərzə verəcəm, maxı qalacam, sonra gələcəm yenə bura. Qaydandan sonra sənə hər şey eləyəcəm ona. Özüm səni müalicə elətdirəcəm ona, buyurdu, məni müalicə elətmək olam. Düz məlumatdır, yanlış məlumatdır, bilmirəm. Bizə deyildi, uşaqları gecə ilə göndərib postu yoxlamağa hər iki uşağı. Hətta mən Müdafiə Nazirində də bunu səsləndirmişəm ki, qapının adına mənim uşağım sıravi əskərdir, onu niyə postu yoxlamağa göndərirlər ki, dumana da düşə aza. Amma tam dəqiq məlumat olub olmadığını deyə bilmirəm, qardaş. Mənə də deyiləni deyirəm. Vallahi elə mənim ürəyimə gələn, mənim uşağım elə uşaqdır ki, bir il, bir ay dəskəridədir, ya aşkının özü 9 ay dəskəridədir. Bugünə kimi onlardan bir səhvlik görünməyib. Dumanlı şəraitdə gediblər, azıblar.
Çünkü hemen günü deyir, çok dumanıymış. Balalarımız gedib azıb. Yolu səhv gedib. Hələ dua edirik ki, şükür ki, başqa şey olmayıb. Muzlu Xaçay Para Cəmiyyətinə müraciət olunub, müdafiəyə müraciət olunub, Eldar müəllimə müraciət eləmişik. Hamısı da bizi yaxşı qarşılayıblar, deyiblər ki, bu işlə bağlı məşğul olacaq. Dumana düşüblər. Niyə də ki, bunları kimsə satıb. Başqa heç nə ola bilmir. Yəni ki, üç ayın əsiyyəri döyür ki, deyəm ki, qorxublar, əziyyət çəkiblər, filan eləyiblər, ona görə qasıblar. Bu da erməni tərəfinə qasan adam da gözə niyə qasırdı ki? Elə gündə çıxardı, Ağbarə qəyərində erməninin qabağına çıxardı, dedə mən tabiyyəm. Akşinin də ailəsi Püskündədir bizdə. Akşindən ikisi gedib, ikisi bu yerdə olub uşaqlardı. Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm ki, imkan dairəsində mənim övladım var. Yəni, tək mənim övladım yox. Aşkın Qabil oğlunu da mənim o Axıncı Hüseyin Əhrəman oğlunu bir yerdə qarşılasın.